Ermənistan Azərbaycanın mülki əhalisinə qarşı dövlət səviyyəsində terror aktları həyata keçirir. Rəşadətli Azərbaycan ordusunun sarsıdıcı cavab zərbələri qarşısında sürətlə geri çəkilən düşmən beynəlxalq hüququn norma və prinsiplərini, 1949-cu il tarixli Cenevrə konvensiyaları və onların əlavə protokollarını, BMT-nin Təhlükəsizlik Şurasının qərar və qətnamələrini kobud şəkildə pozaraq Azərbaycanın dinc əhalisini qəsdən hədəfə almaqla döyüş əməliyyatlarının aparıldığı bölgədən uzaqlıqda yerləşən Azərbaycan şəhərlərini və əhalinin sıx yaşadığı məntəqələri intensiv atəşə tutur. Sentyabrın 27-sindən başlayaraq Ermənistanın silahlı qüvvələri tərəfindən Azərbaycanın yaşayış məntəqələrinin ağır artilleriya və raket qurğularının atəşə tutulması nəticəsində dinç mülki əhalimizə qarşı sülh və insanlıq əleyhinə cinayətlərin törədilməsini, o cümlədən 4, 11 və 17 oktyabr tarixlərində Azərbaycanın ikinci böyük şəhəri olan Gəncənin raket zərbələrinə məruz qalması nəticəsində xeyli sayda mülki insanın həlak olması və yaralanması ilə nəticələnmişdir. Oktyabrın 10-unda Ermənistanla Azərbaycan arasında humanitar atəşkəs barədə razılaşma əldə edilməsinə baxmayaraq, bir qədər sonra münaqişə zonasından kənarda yerləşən Gəncə şəhərində mülki əhali raket atəşinə tutuldu. Gəncədə hərbi hədəf yox idi. Ermənilər bilərəkdən dinç vətəndaşları qətlə etdirmək üçün həmin əraziləri atəşə tutdular. Ermənistan Azərbaycanın digər şəhərlərini, o cümlədən sənaye şəhəri olan Mingəçeviri də atəşə tutub. Onlar Gəncədə böyük vəhşilik törədiblər. Ermənistan Azərbaycanın mülki əhalisinə qarşı dövlət səviyyəsində terror aktları həyata keçirsə də, xalqımızın iradəsini qıra bilmədi. Azərbaycan öz torpaqlarını işğaldan azad etməkdə davam edir. İkinci dəfə oktyabrın 18-sində humanitar atəşkəs barədə razılaşmaya baxmayaraq, Ermənistan öz xislətini göstərdi və yenidən mülki əhalimizi atəşə tutdu. Bu, Ermənistanın terrorçuluğu mahiyyətini bir daha göstərir. Azərbaycan Respublikasının Baş Prokurorluğunun məlumatına görə, Ermənistanın təxribatları nəticəsində sentyabrın 27-sindən oktyabrın 19-u saat 15:00-dək yaşayış məntəqələrimizi ağır artilleriya qurğularından və raket sistemlərindən atəşə tutulması nəticəsində mülki şəxslərdən 61 nəfər həlak olub. 282 nəfər isə xəsarət alıb. Həmçinin Ermənistan ordusunun intensiv ağır artilleriya və raket atəşi nəticəsində 1846 ev, 90 çoxmənzilli yaşayış binası və 341 mülki obyekt yararsız vəziyyətə düşüb. Hər birinizin dalında böyük Azərbaycan ölkəsi durubdur. Qəhrəman Azərbaycan əskəri, müqəddəs Azərbaycan torpağını, müstəqil Azərbaycan Respublikasının müdafiəsi yolunda irəli! Biz öz torpağımızda vuruşuruq və Ermənistan işğalçı dövlətdir və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Biz haqq yolundayıq, bizim işimiz haqq işidir və biz zəfər çalacaq. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.